إنما المؤمنون الذين إذا ذكر الله وجلت قلوبهم الحمد لله رب العالمين وصلى الله وسلم على نبينا محمد وعلى آله وصحبه أجمعين اللهم علمنا ما ينفعنا وانفعنا بما علمتنا وزدنا علما أشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله أما بعد Allah'ın izniyle 14 Ahkam kitabının şerhi derslerine devam edildik. Ve sonuncu 50. hadiste kalmıştık. 50. ve 51. hadiste namazın mekruh olan halları, yani hansı hallarda namaz kılmak mekruhtur. Yani mekruh ne demektir? Yani beğenilmeyen. Beğenilmeyen şeye mekruh deyilir. Yani usulçulara göre mekruh diyəndə yani ma yusabu tarikuhu ve la yuaqabu fa'iluhu. Yani onu terk eden, yani o mekruh olan işi terk eden insan savab kazanır. Ama onu eden insan ise günah kazanmır. Namazın mekruhları, yani namazın kamilliyinə xələl gətirən şeylərdir. Yəni məkruh namazda məkruh işlər görmək, namazla bağlı olan məkruhlar namazın kamilliyinə xələl gətirir, amma namazı batil etmir. Və namazın kamilliyinə xələl gətirən şeylər çoxdur, məkruh olan şeylər çoxdur. Lakin müəllif bu kitabda bu iki hədisin içərisində olan əsas məkruh, iki məkruhu qeyd edir. Onlar da inşallah indi hədislərdə gələcək. 50-ci hədis Ayşə radiyallahu anhədən gələn hədisdir. Buyurur ki, Ən Ayşə radiyallahu anhə Ən Nəbiyyə sallallahu aleyhi və sələmə qal İzə uqiməti s-salatu və hadaral əşəu fəbdəu bil əşə Ayşə radiyallahu anhə rəvayət edir ki, Peyğəmbər sallallahu aleyhi və sələm buyurur, namaza iqamə edildiyi zaman yemək hazır olarsa, birinci yeməklə başlayın. Yəni, birinci yemək yeyin, sonra namaz qılın. Hədisdən götürülən faydalardan, əgər yemək, içmək, yemək vaxtı, namaz vaxtı hazır olarsa, nə qədər ki namazın vaxtı, yəni daralmayıb, namazın çıxmasına çox az vaxt qalmayıb, o zaman birinci yeməklə başlamalıdır insan, fikri yeməkdə, içməkdə qalmaması üçün. Burada nəyə görə qeyd qoydu? Ki, nə qədər ki insanın namazının çıxmasına çox az vaxt qalmayıbsa, yəni ola bilər ki namazın vaxtının çıxmağına 3 dəqiqə, 5 dəqiqə vaxt qalıb. Sən həmin vaxtı birinci yeməklə başlasan, ola bilər ki namazın vaxtı çıxsın. O zaman hətta belə halda belə yeməklə yox, namazla başlayırsan. Namazı qılırsan ki, çünki vaxt məsələsi daha mühümdür. Yox, əgər vaxt varsa, daha mühüm olan birinci yeməyi yeməkdir. Çünki insanın fikri dağınıq olmaması üçün, namazda qəlbini namaza cəm edə bilməsi üçün. Hədisin zahirindən elə başa düşülür ki, insan bunu yeməyə ehtiyacı olsa da, olmasa da birinci yeməklə başlamalıdır. Lakin alimlərin çoxu deyirlər ki, əgər yeməyə ehtiyacı varsa, fikri yeməkdə qalacaqsa, yəni bu səbəb olacaqsa, o zaman yeməklə başlayır. Yəni burada Peyğəmbər sallallahu aleyhi və səlləmin bunu əmr etməsində, yeməklə başlamaq əmrini etməsində
səbəbi alimlər bildiyinə görə, məlum olduğuna görə ki, insanın fikri namazda olsun, namazdan yayınmasın və bu səbəb artıq bilinir. Əgər ehtiyac yoxdursa yeməyə, o zaman deməli bu səbəb qalmır. Və bu səbəb qalmırsa da, ehtiyac yoxdursa, onda namazla başlaya bilərsən, yeməklə başlamadan yeməyi sonraya saxlaya bilərsən. Deməli, ehtiyac olduğu zaman, əgər yeməyə, içməyə ehtiyac varsa, o zaman yeməklə başlayırsan. Bir az bir şey də olsa yiyirsən ki, namazdaykən insanın fikri o yeməkdə qalmaması üçün və qəlbini namaza cəm edə bilməsi üçün. Həmçinin hədisdən çıxarılan faydalardan insan cəmaat namazını tərk etmək məsələsində burada üzrü ola bilər. Bu da daimi bu hala salmamalıdır. Ola bilər ki, bəzən cəmaat namazına geciksin, cəmaat namazına gecikir, yemək də hazırdır. Əgər ehtiyacı varsa, yenə də cəmaat namazına geçsə də fikri yeməkdə qalacaqsa, bu zaman yenə də yemək yeməlidir. Sonra cəmaat namazına getməlidir, hətta geciksə də bunu belə etməlidir. Lakin bunu daimi hala çevirməməlidir. Yəni daima, yəni yemək vaxtını cəmaat namazının vaxtına və yaxud da namazın başlama vaxtına salmamalıdır. Bu, yəni əgər belə bir hal baş verərsə, o zaman belə edir. Yoxsa daima edirsə, insan bundan çəkinməlidir. Daima yeməyi həmin vaxta salmamalıdır. Və həmçinin faydalardan namazda xuşu şərtdir ki, insan namazda tələb olunan odur ki, insan məşğul edən şeyləri tərk eləsin. Ki, qəlbi xuşu içərisində Allaha bağlı, namaza bağlı halda olsun deyə. Və bu şeylər də insanın qəlbini yayındırdığına görə Peyğəmbər sallallahu aleyhi ve sellem əmr edir ki, birinci, o yayındıran şeyləri insan uzaqlaşdırmalıdır. İnnəməl müminunəl-ləzînə idə zükirəlləhu vəcələt qulubuhum.